Koşuldu hala mikrofon duyar mı? Buyur bey, devam ile Tahir bey dinleyelim. Mikrofon Tahir bey. Tahir bey mikrofon. Kesildi alaqa, ona göre tezden girmeli oldum. Buyurun buyurun dinleyelim. Şimdi eşidirsiniz beni. Eşidik buyurun. Qeyd edelim kimi 18. əsrdən bu Azərbaycanlıların Qərbi Azərbaycandan deportasiyası başlanmışdır. Mərhələlər üzrə biz nəzərə alsaq, 3 mərhələni əhatə edir. Birinci mərhələ 1905-ci ildən 20-ci ilə qədər olan məsələdir. İkinci məsələ 48-53-cü illəri əhatə edir. Bu vaxtı deməli Sovet hökumətinin rəhbəri Stalin tərəfindən. Eşidilir mi sesim? Eşidilir, duyulur bey. Stalin tərəfindən deməli verilmiş sərəncama əsasən Azərbaycanlıların Qərbi Azərbaycandan Azərbaycana köçürülməsi məsələsi güya insanların öz kolxozçuların öz arzusu ilə Kür Araz obalıqlarına, Kür Dəmirə, Azərbaycan isti vilayətlərinə, yerlərinə köçürülməsi məsələsi qaldırılıb. Və bunlar hissə-hissə 100 min əhalinin köçürülməsi nəzərdə tutulub. Sonra Azərbaycan hökumətinə bu vaxtda məlumat veriləndən sonra Azərbaycan hökumətinin rəhbərliyi buna etirazını eləyib. Sonrakı mərhələdə yenə də insanların köçürülməsi baş veribdir ki, bu halda indi insanları elə yerlərə gətiriblər ki, dağlıq ərazidə yaşayan insanlar Azərbaycanın isti obalıq ölkələrinə, diyarlarına gətirilərək orada müəyyən xəstəliklərə düçar olublar və çoxu da deməli yollarda məhv olub, qırğına səbəb olub bunların, Azərbaycanlıların ölümə məhkum olunması məsələləri bunların gündəmində olub. Əsas etibarilə proseslər zamanı Qərbi Azərbaycanda yaşayan erməni Azərbaycanlıların yüzlərlə yaşayış məntəqələri yerlə yetişən edilmişdir. 30 minə yaxın ev dağıdılmış və yandırılmışdır. Qocalar, uşaqlar və qadınlar daxil olmaqla 140 mindən artıq insan qətlə yetirilmişdir. 750 min bu ərəfədə insanlar deportasiya olunmuş Azərbaycan, Qərbi Azərbaycandan dediyəni salınaraq sonuncu deportasiyası bildiyimiz 1988-ci il, 92-ci illərdə baş vermişdir. Bu hadisələrin canlı şahidlərindən biri də mənəm. Rüxsarə xanım da, Zöhrə xanım da məni tarixin o günlərinə qaytardı. Onda Bakıda fəaliyyət göstərdim müəllim kimi. Atam bizim yanımıza gəlmişdi. Arada bu mitinglər başlayan ərəfə oldu. Atam qayıda bilmədi. Yollar bağlandı. Ermənistan ərazisində keçmək mümkün olmadığından insanlar burada qaldı. Sonra arada sakitləşəndən sonra atam getdi. Ailəni yığıb gətirmək məqsədi ilə. Nəsə yollar açılandan sonra Erməni təxribatçıları kəndlərə gəlib, yaxud qeyd olundu, canlı şahidlər də deyir ki, onlar şüarlar vurdu, elanlar vurdu ki, siz Azərbaycan torpaqlarına, Ermənistan torpaqlarına çıxmalısınız, buranı tərk edib boşaltmalısınız. Belə bir halı şahid oldum. Rüxsarə xanımın atası Adil bəy də oradan da sürücü kimi çox böyük məharət göstərdi. Mənim daim də həmin kətdə, Qaraqay kəndində yaşayırdı. Mən öz maşınımla onda bir maskivçim vardı. Gədəbəyə gəldim. Gədəbəyin Saratovka kəndində bizim kəndin cəmaatı ora yaxın idi. Qacaq ərəzisinə yol bağlı olduğundan bizim cəmaat da gəlib ora məskunlaşmışdılar. Ora çatanda deyirlər, hamı köçübdür, bir dənə mənim İsa dayım var. Dayım qalıb kənddə. Mən bir maşınla danışdım, erməni maşınla olsa deməli tanış olduğundan. O bizlə razılaşdı, yüksək qiymətə biz gedib dayımı çıxartdıq. O kənddən götürüb gətirdi bu kəndə. Yəni onun nə malını, nə heyvanını, heç bir ev əşyalarını vermədilər və onları biz götürüb gətirdik. O bu bizim yaddaşımızda qalan əsas, deməli, mənim son deportasiyanın şahidi kimi qeyd elədiyim məsələlərdir. Bu deportasiya halı bilirsiniz ki, Qarbaçov hakimiyyətə gələndən sonra şüurlu sürətdə ümumili deyilmiş Heydər Əliyev hakimiyyətdən uzaqlaşdırıldı. Onun hakimiyyətindən uzaqlaşdırılandan sonra Zorbalayanın və digər ermənilərin Qarbaçov ətrafında yaxın münasibətlər yaratması, onun yoldaşına bilirsiniz ki, bahalı hədiyyələr verilməsi məsələsi
gündemde olmuştu. Ondan sonra Azerbaycanlılara karşı bu tür hallar, deportasyon meseleleri, yani Karabağ'ın Ermenistan'a birleşmesi meselesi onların Ali Sovetinde müzakere oldu ve ondan sonra bu hadiseler kulminasyon noktasına çattı. Sumqayıt hadiselerinde Ermeniler özleri törətdi, İstiri Dekatanın demeli təşkilatçılığından ve bundan sonra da bu hadiseler baş verdi. Azerbaycanlılar tüm Qərbi Azerbaycan'dan deportasiya olundu. Stalin'in verdiği fermana göre o vaxtı diğer insanlar da mesela Tatarlar, sonra Çeçenler ve diğer halkların nümayenleri Böyük Vətən müharibəsində satqınlıq etdiyi Almanya tərəfinə keçdiyinə görə deportasiya olunursa, təkcə Azərbaycanlılar Azərbaycanlı olduqlarına görə deportasiya olunurlar və bu məsələlər də bizim hər birimizin çox belə xoşumuza gəlməyən hallardır. Deməli, bu hadisəyə ilk dəfə Ulu Öndər Heydər Əliyev 1997-ci ilin dekabrın 18-ci verdiyi Azərbaycanlıların 48-53-cü illəri deportasiyasından bağlı verdiği fermanda siyasi qiymət verildi. Ondan sonra deməli bu məsələlər araşdırılmağa başladı. Bu çox belə xoşa gəlməyən bir hal idi ki, SSRİ hakimiyyəti həmin dövrdə görməməzliyə vurdu özünü. Azərbaycanlıların deportasiyasından mümkün şərait yarattı. Və mənlə əvvəlki natiqlər də qeyd edilər ki, biz qaçqınların hər birisinin bu qırmızı pasportlarımız vardı. Sovet İttifaqının deməli verdiyi şəxsiyyət vəsiqələr ki, Ermənistan qeydiyyatında olan insanların hər birisinin şəxsiyyət vəsiqələri dəyişdi. Onlar Azərbaycan vətəndaşları kimi qeydiyyata alınırlar və onların əvvəlki kimlikləri sıradan çıxdı. Nəysə, hansı maraqlar çərçivəsindəsə buna deməli yol verildi. Ben bizim bundan evvel çıkış edilen Nicar Hanım'ın fikrine şerik olarak qeyd eləmək istəyirəm ki, Qərbi Azərbaycanla bağlı bir sıra bizim birliklerimiz var, təşkilatlarımız var, hətta bizim respublikamız da var. Bunlar mən də hesab edirəm ki, birləşməlidir. Onlar bir güc birlikdədir. Ki biz bir olsaq, birləşsək bizim sözümüz daha kuvvetli olar, daha güclü olar. Azərbaycan hökuməti qarşısında məsələlər qaldırılmalıdır. Bizim Respublikanın prezidentinin deməli dini ictimai təşkilatlar və siyasi partiyalar üzrə bir köməkçisi vardır. Bu köməkçiyə həmin məsələlər çatdırılmalıdır. Onun vasitəsilə ölkə prezidentinə çatdırılmalıdır. Və ona görə də bu Qərbi Azərbaycanlıların deportasiyası məsələsi və bizim vətənimizə qayıtmaq məsələmiz gündəmdə olmalıdır. Artıq torpaqlarımızın bir hissəsi işğaldan azad olunubdur. Qarabağ torpağının təxminən 15-16% işğaldan azad olunubdur. Ölkə prezidentinin də siyasi iradəsində göstərilir ki, sökmən öz tarixi torpaqlarımıza qayıdacaq. Olarsa bizə qədər gedəcək və bunun ətrafında biz hər sıx birləşməliyik. Mən də inanıram ki, bu siyasi iradə olan yerdə, bizim birliyimiz olan yerdə birləşərək, bir yerdə fəaliyyət göstərərək bu ideyaların ətrafında birləşməliyik. Çünki Ermənistanın məşhurlu mövqeyi artıq hamıya məlumdur. Bütün dinə dövlətləri artıq onları tanıdı. Onların hansı sifətdə, hansı əqidədə olduqları gördülər. Son zamanlar sülh danışıqları getdiyi bir dövrdə erməni Səsiniz duyulmur bəy. Səsiniz qırıldı. Tahir Bey, sesiniz kesildi, kırıldı. Yani internet nasıl? Tahir Bey. Tahir Bey'in sesi duyulmur. Yani internet gitti. Tahir Bey, sesin duyulmur. Növbəti çıxışçıya verin sözü, İsaq Bey. Ha. Son çıxışçımız Yaqub Bəy Abbasov, şair. Buradasınızsa buyurun, mikrofon sizdədir. Kameranı düzəldin lütfən. Ekrana baxın, kameranı düzəldin. Biraz da yuxarı lütfən. Aha, bax belə. Səsim gəlir. Gəlir, buyurun bəy, buyur. Başlamınız xeyir olsun, dəyərli dostlar. Bugün həqiqətən də çox ağır gündür. Mən ömrüm boyu
həmiş bu Azərbaycanlıların deportasiyasını izləməli olmuşam. Özüm Göyçənin Ağbulaq kəndindənəm. Bizim atam, əmlərim sabahda idilər, müəllim idilər. Yay vaxtı yadımda da Azərbaycanın müxtəlif yerlərindən dağa gəlirdilər. Atamın dostları arasında Veydibasardan dostları var idi, Səməd Əhədəmi. Bunlar Səliyanın Arbatan kəndindən gəlirdilər. Yəni, onlar o vaxtı deportasiya olmuşdular. Köçmüşdülər, köçürmüşdülər onları. Sonra kirvəmiz var idi, Əziz kirvəmiz. Göyçənin adını sonra Martini qoymuşdular. O Azərbaycan adı mənim çox təəssüf ki, yadımda deyil. Atam İrəvanda telefonu bitirəndən sonra... Görə sayanda cərrah canımızda qəlifəsən. Mikrofonlara diqqət edin. Həmin kənddə atam müəllim işləmişdi. Atasının adı Fərhad idi. Demək, o kişinin çörəyini yediyi üçün... Kişinin çörəyini yediyi üçün... Dostlar, kimisə telefonu mikrofonu açmışdı. Diqqətli olun. Buyur bəy. Yayda onlar da bizə gəlirdilər, istirahətə gəlirdilər yayda. Orada da mən görürdüm ki, bunlar da köçəlidirlər, ancaq bunları da köçürmüşdülər. Demək ki, Muğan Gəncəlidə olurdular bunlar da. İndi bunu qeyd eləmək istəyirəm ki, bu həm rusların deportasiyası, həm bu erməni təcavüzü, yəni ömrüm boyu elə bilin ki, məni həmişə izləyibdir. Babam Məşəd Aslan kişi 1919-cu ildə erməni daşnaqları kəndə hücum eləyəndə qaçıqaç deyirdilər də, yadınızdadır yəqin. Ailəsinlə bir yerdə qaçıb Qazaq tərəfdə məskunlaşmışdılar. O yayın istisində qızdırma xəstəliyinə tutulub, bu vaxt elə güclü həkimzad da olmayıbdı. Dünyasını orada dəyişibdi Məşəd Aslan kişi. Bir ailə başsız qalıb demək, onda dörd oğlunla nənəm tək qayıdıbdı geri. Yadımda da hər dəfə yadına düşəndə, yəni onun gözünün yaşını dayandırmaq mümkün deyil idi ki, imkanlı, varlı, hallı bir ailə bax, belə başsız qaldı, çətinliklər oldu. Elə belə o birinci, həmən o nəsildən başlayan soyqırım sonra yenə davam elədi. Mənim əmlərimdən birini o vaxtı keçinə üstündə demək olar, şəri bilişdirmişdilər. Bu kəvər türməsinə düşəndə orada erməni milisionerlər döymüşdü. Onunla da bu adam özünə gələ bilməmişdi. Yəni, oradan açıb buraxmışdılar. Orada bizim kətçilərimiz bunu ölümünə bir-iki gün qalmış evlərində aparıb, yəni dünyasını dəyişəndə orada aparıb dəfn eləmişdilər. İşkəndə gələsi olmamışdı. Sonradan bir nəfəzdə mənim elə bil ki, nəslimdən də, mənim bir qardaşım Moskvada aspirantur oxuyurdu. Həmin bu 88-ci il hadisələri baş verəndə. Orada aspirant yasaqxanasında başqa ermənilər də var idi. Bax, orada da bu, elə bil, həm özü idmançı idi belə, yumruq davasınızda da uzaq idi. Ancaq orada həm əsəbləri körlandı, həm daviyə düşdü. O, Sovetin vaxtında yadınızdadır da, hamı ermənilərə tərəf dururdu. Eləcə, oradan qayıdıb gəndə, artıq bu adam gedib Politeknik İnstitutunun müəllimi idi, orada dərs deyə bilməli. Yəni, həkimlər məsləhət gördü ki, siz bu əsəblərlə artıq siz müəllim işləyə bilməzsiniz. Yəni, çəkilin qırağa. Bax, beləcə bu dərslərlə də axırıncı nəsildə də bizdə yenə bu Qarabağ müharibəsində qardaşım oğlu Səxavət şəhid oldu. İndi, bax, mən yaşadığım evdən küçüyə çıxanda hər gün bax, bu şəhidimizin bayrağın altında həm büstünü, həm şəkilini adına bir küçə də veriblər. Bax, həmən küçə ilə də mən hərəkət edib işə gedirəm, gəlirəm. Yəni, bax, bununla bitmir. Özüm mən 10 il Daşkənddə işlədim. Burada Daşkəndin özündə bir Tizikov rayonu var, aeroport tərəfdə. Yəqin ki, oralarda olmuşsunuz. Hamısı Azərbaycanlılardır. Bunlar da bizim, bax, bu Cəllabat rayonunun Prişib deyirdilər o bədə, indi adını Göktəpə deyirlər. Ora İrandan gəlmiş o pişəvəri hərəkatında, yəni, mənim bu yoldaşım tərəfin qohumları iştirak elədiklərinə görə oradan qaçıb bura gəlmişdilər, sığınmışdılar Azərbaycana. Buradan da sonradan Stalinin vaxtında onları təzdən bir də Qazaxıstana sürgün elədilər. Hələ Stalinin sağlığında.
Öz də vaxtları da qəribədir. 52-də olubdu, 53-də olubdu. Bax belə yəni həyatım boyu hesab eləyin ki, bu ermənilərin cavabcının nəticələrini mən canımda yaşamışam bunun hamısını. İndi bayaq dostlarımızdan biri qeyd elədi ki, ermənilər kimdir ki, bizim qarşımızda dayanırlar. Biz yəni onlara həmişə üstün gələrik. Fiziki cəhətdən üstün gələ bilərik. Ancaq onlar o qədər məkirlidir ki, təsəvvür edin ki, günü bugün Rusiyanın mediası onlara işləyir. O vaxt da yadınızdadır yəqin, bu NTV-dən Tatyana Mitkova var idi. Verilişlərə aparırdı, zaman xəbərlərinə aparırdı. Ona qulaq asıb, demək onu axıra qıcan dinləyəndə adam ürək ağrısına tutulurdu. Azərbaycanlıların əleyhinə o qədər danışırdı ki, haqlı, haqsız. Onda da biz onlardan tam başa düşmürdük ki, bu ruslar bizim düşmanımızdır. Biz bunlardan ədalət umurduq. Onun müqabilində də öz sağlamlığımızı itirirdik. Mən Daşkentdə tək idim məndə. Görürdüm ki, ürəyim bərk ağrır. Artıq mən televiziyaya yaxın getməyə qorxurdum ki, yalnız sağlamlığımı qoruyum. Bir də ki, bu saat erməni lobisi o qədər gürdü ki, yəni qardaşlar bunu unutmayaq. O qədər gürdüdür ki, Amerikanın senatına təsir eləyə bilirlər. Dövlət səviyyəli qərarlara bunlar təsir eləyə bilirlər. Bunları dövlətləri idarə eləyirlər. Bunu unutmayaq. Bunu əgər biz erməniləri heç nə hesab eləsək, biz batıb gedərik. Bayaq bizim qeyrətdə bazımız Nigar xanım şikayət elədi ki, mən İzmirdəyəm. İzmirdə deyir, kimlə üzbəyüz danışırsan, onu hiss eləmirsən. Türkün adı soyadı altında gizlənmiş düşmanlarımızdır. Bunlar hər yerdədirlər, içimizdədirlər. Bizim dövlət idarəsində o qədər möhkəmlənirlər ki, illərlə bizim ürəyimizdən keçən bir dənə qərar bizim xeyrimizə irəli getmədi. Bayaq Mürbət müəllim yaxşı qeyd elədi ki, bu saat kimdənsə heç bir şey biz umma bilmərik, çünki olmayacaqdır. Mən Əzim müəllimi tanıdığım vaxtda mən sevinirdim ki, deputat seçildi, şey elədi. Aydın olur ki, Əzim müəllimin işlədiyi vaxtda da Qərbi Azərbaycan arxivi oradan itibdir. Görün, biz nə vəziyyətdəyik. Yəni, bu reallıqdır. Biz bunu dərk edirik, bunun üstündə işləməliyik. İndi, düzünü deyim, mən özümü pisası belə çox pis hiss eləyirəm ki, bax, günü bugün olan vəziyyətdə bir çıxış yolu görmək üçün elə bir liderimiz olmalıdır ki, həm maddi cəhətdən, çünki Mürvət müəllim qeyd elədi, dövlətdən heç bir maddi bir dəstək ala bilmirik. Müxalifətimiz var, xaricdən qrant alırlar, istifadə elədikləri qrant da həm dövlətçiliyimizin əleyhinə çevrilir, həm də bizim millətimizin əleyhinə çevrilir. İndi biz bax, bu saat görün nə vəziyyətdəyik ki, içimizdə o qeyrətdə olan oğlanlar da o 5 manat maya qoyan da hara qoyur, ona uca artıq şübhə ilə yanaşırlar. Mən bunları qeyd eləmək istəyirdim. Yəni, həqiqi mənada gələcəyə nə qədər ümidlə baxırıqsa, yenə də o hər ümidin arxasında nə qədər bədbin qara nöqtələr görünür. Hər halda ayıq olmaq lazımdır. Günü bugün bu Qərbi Azərbaycandan deportasiya olunmaq tarixini biz qeyd eləyiriksə, bunun özü də kiçik də olsa bir millət qarşısında, gələcək nəsillərimiz qarşısında elə bil ki, bir nəsə eləyirik. Bir cızma qara kimi bir şey olsa da eləyirik. Ancaq mən dünən Facebookda da bir dostlarımıza müraciət elədim ki, dostlar, bir Qərbi Azərbaycanlı kimi evimizdə, ətrafımızda, dostlarımızın ailəsində olan hər bir uşaq, hər bir yeni yetmə bu dərdimizi bilməlidir. Yəni, günü bugün biz bu məsələni həll eləyə bilməsək də, heç olmasa qoy, bunlar bilsinlər ki, bax, bu bizim dədə-baba yurtlarımız İrəvandı, Vedi Basardı, Dərə Ələyəzdi, Göyçədi, Zəngəzurdu. Yəni, bunun, indi bax, hələ görün nə gündəyik ki, o bütün torpaqlarımız ətrafımızda hamımız öz Azərbaycan torpaqlarının həmsərhədir. Şimaldan da, cənubdan da, şərqdən dənizdir düzdür belə götürəndə. O vaxtı bu Bostalı mahalını böldülər, hissə verdilər yarısını Ermənistan, yarısını Gürcüstana. Qarayazı meşələri elə getdi. Yadıma bu Cəlil Məmməd Quluzadənin Azərbaycan məqaləsi düşür. Həqiqətən də yəni bu məqaləni indi çox təəssüf ki, dərsliklərdən də çıxardıblar.
Günü bugün yani biz umuruq ki bu orta məktəbdə bizim balalarımız gedib təhsil alacaqlar. Əvvəl deyirdik Rusun təsiri altındayıq. Yani Azərbaycan tarixi kitabı demək olar ki Azərbaycanın tarixi öyrənilmir. Günü bugün bunlar da yoxdur. O tək tarixi kitabında deyil. Gərək məktəbə gedən hər bir uşaq Azərbaycançılıqla nəfəs alsın. Öz torpaqlarını bilsin ki kimdir. Öz dədə baba yurtlarını bilsin nədir. İndi bir tərəfdən Aşıq Ələsgərin yaradıcılığı çıxardılış kitablardan Göyçəni dərdini kim deyəcəkdir, necə deyəcəklər. Yəni bax bu şeyləri də biz nəzərə almalıyıq. Bəlkə də bu yayında biz bir qərar çıxardıb dövlət səviyyəsində bir tələblər qoysaq ki, dövlət səviyyəsində yox, necə deyim, bir qeyri-hökumət təşkilatı səviyyəsində bir tələblər qoysaq ki, kitablarda Aşıq Ələsgərin yaradıcılığı dərc olunmalıdır. Sonra bu Göyçənin, Zəngəzurun, İrəvanın tarixi keçilməlidir tarix dərslərində. Buna həqiqətən də biz necə deyim, bir Qərbi Azərbaycanlı kimi buna bir haqqımız var. Ancaq biz tələbi qoyanda onun nəticəsi nə olacaq? Mənim üçün bu da müəmmalıdır. Hər halda mən fikirləşirəm ki, mübarizə aparmalıyıq. Hər birimiz əlimizdən gələni eləməliyik. Bacarmadığımız da başqalarının köməyi ilə, başqalarının dəstəyi ilə həyata keçirməliyik. Sağ olun. Diqqətinizə görə təşəkkür edirəm. Mən ora şair kimi qeyd olunsa da mən özümü hələ elə bir sambarlı şair hesab eləmirəm. Bunu da vaxtınızı almaq istəmirəm bu şeirlərimizlə. Sağ olun. Allah hamınızı var eləsin. Sağ olun, var olun. Şeirinizi başqa bir görüşdə, gözəl bir şeirlərinizi sizin öz səsinizdən dinləyəcəyik. Bir saniyə, Atika xanım, nəsə bir ricası var. Bəy, o qədər belə yanğı ilə danışırsınız və həqiqətləri də söyləyirsiniz, təsir eləməyə bilmir. O orta məktəblərdən danışarkən mən ona görə söz istədim. Çünki məcburam bir iki söz deyəm. Millət məktəblərdə, okullarda, o hətta məktəbə qədər okullar var. Bu bağçaların yuxarı yaş olan, həddində olan yerlər. Nəsil, millət okullarda yetişir. Bizim okullarda yetişmir. İndi hazırda bizdə millət yetişmir. Rus dilinə üstünlük verilir. Rus dilində oxunan, təhsil alan şagirdlər də Rusca düşünürlər. Onlar çünki nə Azərbaycan tarixi keçmirlər, nə Azərbaycanın şairlərini keçmirlər. Hətta vacib olan şairlərimizi və onların vacib olan yaradıcılıq hissəsini, o şeir olsun ya hekayələr olsun, onlar dəstliklərdən çıxardılır. Yəni bu nəsil necə yetişəcək? Təbii ki, yetişir. Vətənpərvərlik ruhu aşılanmır. Vətənpərvərlik ruhu sən git vətən aşılanmır ki, şairlərin, yazıçıların şeirləri ilə, hekayələri ilə, poemaları ilə, onlarla yetişir. Amma bizim orta okullarda indi o yoxdur, tamamilə də müstaşına gedir. Ona görə də mən indi millətimizin sabahından çox şübhəliyəm, çox narahat. Yağub bəy, o bayaq bizim böyük mütəfəkkirimiz Cəlil Məmməhquzadənin Azərbaycan hekayəsinin müraciətini, mən onu vaxtilə səhnələrdən, ekranlardan da ifa eləmişdim. Haradasan ey mənim Çulucırıq Təbrizli qardaşlarım deyə müraciət edir. Məsələ burasındadır ki, onun bir şey də var, bir feliyetonu da var. Orada deyir ki, hansı vaxt Rus gəldi, qapını döydü, girdi içəri, uşağın əlindən tutdu, apardı Rus məktəbinə. Bax, bunu hansı Rus eləyir? Bunu valideynlər eləyir. Bunu manqurtlaşmış beyinlər eləyir. Bunu özünü sosiyetik, özünü güyə irəli getmiş bilən Azərbaycanlılar eləyir. Və bir şeyi anlamırlar ki, sabah birisi gün onların tamamilə tərs mənəviyyatlı övladları ilə aralarında böyük faciələr, böyük uçurumlar olacaq. Onlar Rus dilini öyrənmək adına bilmirlər ki, Rus dilini öyrənmək Yapon dili kimi, Çin dili kimi, İngiliz dili kimi, elm kimi, fizika, riyaziyyat kimi öyrənilir. Amma Rus məktəbində uşaq artıq
IPP qan xorucu deyil, o bayışqı, bayqoğal, moğal onları öyrənir. O artıq Vaqifi öyrənmir, Səməd Ruhunu öyrənmir, Məmməd Arazı öyrənmir, o Puşkin, Lermontov, Rusiyaçıları öyrənir, hansı ki heykəllərin hamısını gətiriblər, bir dənə böyük park düzəldiblər Qarabağda. Bu da çox haqlısınız. Üzür istəyirəm, sözünüzü kəsirəm. Dönə-dönə üzür istəyirəm. Kitabı Dədə Qorqudu oxuyan qadın Burla Xatın olur. Yevgeni Anegini oxuyan da Tatiana olur. Yəni bunu siz çox yaxşı qeyd elədiniz ki, o tərbiyə zat pozulub gedir. Bu isə başqa biraz mövzudan kənara çıxmış oluruq, amma dərd o qədər çoxdur ki, hara dastan belə yayılır gedir. Bizim proqramımız 5 saatlik hardasa proqramımız başa çatmaq üzrədir. Hamınıza, səbrinizə, iştirakınıza görə öz adımdan, başqanımız adından və qayıb adından təşəkkürlər eləyirəm və son sözü bu zonun ərsəyə gəlməsində ümumiyyətlə bu proqramların uğurlu həyata keçməsində ən böyük əməyi olan bir xanım əfəndiyə, bizim Qərbi Azərbaycan İctimai Birliyinin humanitar işlər üzrə sədr müavini Beyla xanıma verirəm və onun çıxışı ilə bu proqramımızı yekunlaşdıracağıq. Amma Sənubar xanım da oradan əl işarəsi var. Sənubar xanım nəsib deyir. Onu da... Mənə söz verdiniz ki, mən 10 dəqiqə danışdım, dedim sonada da söz verəsiniz. Bizim canlı şahidlər var idi. Canlı şahidlər Rəmziyə xanım, Yusifova. Təşəkkür edirəm. Beyla xanım danışdın, ondan sonra sizi dinləyək. Sayın Başkan, sən də dinləyəsiniz. Bir saniyə Beyla xanım, söz sizindir, buyurun. İsaq bəy, mən sonda danışaram, qoyum Sənubar xanım da fikrini sözünü. Tamam. Son bir şey. Sənubar xanım dediğiniz kimi bitmək üzrəyik. 5 dəqiqə daha əlavə edirik sizi. Buyurun. Çünki sizin deyəcək sözünüz əslində çox çoxdur. Amma neyniyək bir qısa proqramda bu qədər vaxt ayırə bilirik. Buyurun. Sənubar xanım deyir, mən 10 dəqiqə danışdım. Sənubar xanım 27 dəqiqə danışmışsınız siz. 27 dəqiqə az danışmışam da orada bizim canlı şahid Rəmziyə Yusifova var idi. O niyəsiyyətdə yox idi. Canlı şahid necə qaçıb Saral kəndindən uşaqlarını meşədə, dağlarda necə bax o adam yox idi siyahatda. Siyahatda var amma özü yox idi. Biz səsləni yox idi. Necə iki dəfə girdi çıxdı, girdi çıxdı. Niyə çıxır ki, siyahı üzrə gedirik? O bilmədi, dəkin təkrar linka atırsınız. Mən ona dedim, gözlə sona qədər səbr eləməyibdi. Məndə siyahıda adı var və hər kəs siyahı üzrə... İsaq bəy səsləndi ona, amma yox idi. Tamam, problem deyil. Sənubar xanım, buyurun, sizi dinləyirik. Mən istəyirəm bir şey xatırladım. Yankin erməni qadını... Adını indi unutmuşam, yazmışam. Deyir ki, mən yatanda, yuxumda da əlimdə silah türkü öldürmək istəyirəm. Görün, o nə qədər dərin fikirdir ki, bu adam yatanda da əlində silah türkü öldürmək istəyir. Onun üçün fərqi yoxdur, uşaqdır, qocadır, qadındır, qonşudur, türk olsun. Bunların ideologiyası bax belədir. Yəni ki, mən istəyirəm deyəm, minnətdaram bizim Rizvan Hüseynova. Qoqaq soyqırımı mən yazanda birinci dəfə məqələ yazmışdım. Deyə bilmərəm hansı qəzetdə, 8 qəzetdə Qoqaq soyqırımı getmişdi. Və Rüzvan Hüseynov erməni hüquq müdafiəçisi Mane Papyana demişdi ki, mən xahiş edirəm, gedəsiz Kiravaqanın demək, baş prokuror şax verdi yandan soruşasız. Həqiqi belə hadisə olub, yoxsa yox. Və həqiqi Mane Papyan
Kiravaqanın baş prokuror Şahverdiyandan bütün danlıları ki mən yazmışdım, eyni danlıları Azərbaycanlıları kim öldürmüşdü, harda necə, həmən o sənəti gətirib çatmışdı Rizvan Hüseynova. Bir. İkinci, mən Kiravaqana gedəndə sonuncu dəfə bir Azərbaycanlı qeyrətli oğlanla getdim. Hərbi paltardaydı. Ona mən xahiş elədim ki, sən danışma, dilindən, ləhcəndən başa düşərlər ki, sən Azərbaycanlısan. Ancaq mən sərhədi keçəndə Qarabağ ləhcəsindən danışanda necə bizim Ramiz Məşədi Həsənli deyir, dili bilmək, o dili istifadə eləmək silah kimi o dövrdə çox vacib idi. Dili bilmək. Demək, 33 il keçibdi Ermənistan bizə qarşı kamikadze, terrorçu, mən nə bilim, kəşfiyyatçı, əks kəşfiyyatçı hazırlamaq üçün həm Azərbaycan dilində keçirlər, həm türk dilində. Və türk jurnalisti Yerevanda soruşurum bir qıza, tələbiyə ki, sizin nə qızə lazım türk dili, Azərbaycan dili biləsiniz. Tələbə ona cavab verir. Deyir, babalarımız İravanı aldı, biz Qarabağı aldıq, gələcək nəsillər Ağrıdağı alacaq. Yəni ki, bunlar öz məqsədlərini dənizdən dənizə Böyük Ermənistan yaratmaq üçün addım-addım qabağa getdilər. Biz neyniyirik? Yarım milyondan artıq Azərbaycanlının Qərbi Azərbaycanlının hansı bir haqqını dünyadan tələb eləmişik. Helsinki Federasiya çatdırmışıq. BMT-yə, Avropa Şurasının insan hüquqlərinə. Sənubər xanım, Sənubər xanım, Sənubər xanım, zaman bitir, cəmi 3 dəqiqə qalıb, qoyun da Bela xanım danışsın, zom qutarır. Mən bitirirəm, sözümü bitirirəm, Mürvət bəy. Mən istəyirəm, deyəm ki, bir belə danışıqlarımızın nəticəsi o vaxt olacaq ki, biz dünya ictimaiyyətinə haqlarımızı tələb eləyək. Ona da bircə Mürvət Yusifovun çiyninə düşməməlidir bu yük. Hər birimizin borcudur bu barədə yazaq. Yazılı sürətdə sənədləri toplayaq, kopyalayaq və dünyanın hər yerinə göndərək. Mən bilirəm ki, vaxtımız azdır, çox heyif ki, çox heyif ki, mən Cəbir Novruzun bir şeiri var, deyir, insanlara sağlığında qiymət verin, sağlığında yaxşılara yaxşı deyin, yamanlara sağlığında yaman deyin. Buyurun. Söz verilir bizim Bela xanım. Sağ olun Zənubər xanım. Bela xanım buyurun. İsaq bəy, mən sizə həvalə edirəm. Təşəkkür edin, yekunlaşdırın. Xahiş edirəm. Sizi dinləyirik Bela xanım. Mən deyəcək sözüm yoxdur. Siz təşəkkür edin, yekunlaşdırın. Tamam. Onsuz da ta artıq yekunlaşıbdır. Deyəcək bir söz yoxdur. Əziz dostlar, daha güzel bir zonda, daha güzel bir programda görüşme ümidiyle hamınıza can sağlığı, uzun ömür arzu edirəm. Özünüze yaxşı baxın. Hamınız bir-bir değerlisiniz. Sayın Başkanımıza, qayıbə, əmək keçən hər kəsə, bu zon programının texniki məsələlərini həll eləyən dostumuza, hər kəsə buradan çox-çox sağ ol deyirik, can sağlığı arzu edirik. Var olun, yeni programda görüşmək üzrə. Hoşça qalın. Teşekkürler. Sağ olun, İsaq bəy. Sağ olun. Sağ olun. Rica ederim dostlar.